Karantin rejimi sertleştirilen şehir ve rayonlarda iki gün ərzində ərzaq ve diğer ictimai iaşı obyektleri işlemeyecek. Ötən haftadan farklı olarak faaliyetine icazə verilenler şəxsi nəqliyyat vasitelerinden istifadə etmək mümkün olacak. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev qaydaların icrasına necə nəzarət ediləcəyini açıqlayıb. Karantin rejiminin sertleştiği bazar ve bazar ertesi günlerinde Bakı, Sumqayıt, Gəncə, Lənkəran şehirlerinin Abşeron, Salyan, Kürdəmir, Yevlax ve İsmayıllı rayonlarının ərazisinde xüsusi postlarla beraber mobil postlar da fəaliyyət göstərəcək. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kəmran Əliyev bildirib ki, icazəsi olan şəxslər istisna olmaqla heç kim evlərini tərk etməməlidir. İcazə verilmiş şəxslər də yalnız xidməti yerlərinə gedib gəlmək üçün öz şəxsi nəqliyyat vasitələrindən istifadə edə bilərlər. Eləcə də həmin şəxslərin digər icazəsi olmayan və yaxud da hər hansı bir ailə üzvlərinin bu sərtləşdirilmiş karantin rejimi dövründə daşınmasına icazə verilmir. Yaxın qohumların dəfn mərasimində iştirak etməli olan şəxslər 102 xidmətindən icazə aldıqdan sonra şəxsi nəqliyyat vasitəsilə hərəkət edə bilərlər. Digər rayonlarda yaşayan sakinlər sərt karantin rejimi tətbiq olunan rayonun ərazisindən sərbəst keçə bilərlər. Amma sərt karantin rejimi tətbiq olunan rayonda hansısa yaşayış məntəqəsinə daxil olmağa icazə yoxdur. O rayonların ərazisindən tranzit qaydada keçirlərsə heç bir problem olmayacaq. Lakin həmin şəxslər o rayonların hansısa inzibati ərazisinə, kənd və yaxud da qəsəbiyə getməyə cəhd göstərərlərsə, sözsüz ki, onlar qaytarılacaqlar, amma digər yollarla onların keçməyə cəhd göstərməsi bu artıq sərtləşdirilmiş karantin rejiminin tələblərinin pozulmasıdır və həmin şəxslər inzibati və yaxud da ola bilsin ki, cinayət məsuliyyətini daşısınlar. Kəmran Əliyev onu da bildirdi ki, karantin rejiminin sərtləşdiyi günlərdə xüsusi nəzarət tədbirləri həyata keçiriləcək. Qaydaları pozanlar barədə qanuna müvafiq qaydada tədbir görüləcək. Kərəm Ələsgərov, Vüqar Məmmədov, Fidan Cəfərova, ATV Xəbər.